etmələri yalnız dinləmək üçün deyil, eyni zamanda düşünmək və hiss etmək üçün də imkan yaradır. Demək olar ki, hər bir parçası dərin emosiyalar və həyəcanlarla doludur. İstənilən melodiyası sanki ruhun güzgüsüdür. Ağrılar, sevinçlər və həyəcanları əks etdirir. Qeyd edeyim ki, bütün bunlar elə zamanla unudulmaz bir imzaya çevrilir. Sevilən bəstəkarımız Emin Sabitoğlu'nun imzası kimi. Yalan Musiqinin incelikleri, melodiyaların əlaqəsi ustadın yaradıcılıq səhifəsində son dərəcə geniş ifadə qazanıb. Həyatları rövnəqləndirən əsərlərin müəllifi kimi xatırlanan Sabitoğlu 1937-ci ildə Bakıdan anadan olub. Onun peşkar bəstəkar kimi formalaşmasında ən önəmli nüans ailə təsirlərinin gücü olub. Yazıcı, dramaturq Sabit Rəhmanın ailəsində doğulan sənətkar olduğu mühiti mənimsəyərək musiqi sayəsində addımlamağa başladı. Sanki onun doğuluşu ilə bir təzad yaranır. 37-ci ilin, yəni ağır illər, qanlı qadalı illər və Sabit Rəhman kimi söz yumur, komediya ustasının ailəsində doğulmaq. Və bu baxımdan Emin Sabitoğlu'nun musiqilərində hər zaman sanki ikisinin vəhdəti öz yerini tapmışdı. Emin Sabitoğlu özünə məxsus yaradıcılıq təxəyyülü ilə, müxtəlif məzmunlu əsərləri ilə, xüsusilə də xalqa daha yaxın olan, xalq üçün əl satan olan mahnı janrında yazmış olduğu əsərləri ilə Azərbaycan xalqının qəlbində həqiqi mənada taxt qurmağa nail olmuşdur. Böyük sənətkar Qaraqarayevdən iki il dərs alaraq nümunəvi yetirmələrindən biri oldu. Müəllifi olduğu bir neçə əsərləri az müddətdə onun istedadlı gənc kimi şöhrətlənməsinə səbəb idi. Hələ gənc ikən o, musiqi redaktoru kimi fəaliyyət göstərirdi. İlk iş yeri olan Azərbaycan Film Kino Studiyası onun üçün uğurlu seçim oldu. Müxtəlif illərdə fəaliyyətini genişləndirdi. Nəhayət, dinləyicilərin qəlbini ovsunlayan sənətkarın imzası tanınmağa başladı. Qarqarayev həm Üzeyir Hacıbəylinin ənənələrini davam etdirmiş, həm də özünə məxsus üslub xüsusiyyətləri formalaşdırmışdır ki, Emin Sabitoğlu da bir sənətkar kimi, bir bəstəkar kimi bütün bunlardan öz nəsibini almışdır və yaradıcılığında həm ənənələri geniş formada inkişaf etdirmiş, ənənələrin davamını gətirmiş, eyni zamanda müasir musiqinin tələblərinə uyğun olan əsərlər yazmağı bacarmışdır. Bəstəkarın özünün zəhmətkeşliyi, özünə qarşı məsuliyyəti təbii ki, bu da danılmaz faktorlardır. O, öz yaradıcılığında müxtəlif janrlara müraciət eləmişdi. 3 simfonik poema, 3 kantata, simli kvartet və fortepiano skripka üçün poemalar yazmışdı. O, baxmayaraq ki, klassik janrlardan az istifadə edib, mahnı janrı ilə ustad öz bacarığını bütünlüyünə sübut edib. Müəllifə olduğu 600-dən çox mahnıların bir qədəri müğənnilərin fərdi repertuarında müstəsna yer tutur. İnsaf da yaxşı şeydir. Dərələr, Ağ Çiçək, Kəpənək, Bakı Sabahın Xeyir və başqa nəğmələr məhz Sabitoğlu imzasını daşıyır. Melodiyalarının zənginliklərinə görə o qədər xoş, o qədər həlim, o qədər lirik mövzulara malikdirlər ki, istər-istəməz bu mahnıları dinləyən bir insan həmin mahnıları ömrü boyu unutmur. Bakı Sabahın xeyir, Bakı sabahın xeyir. Çiçək, çiçək, ağ çiçəyim, ömrümə bədəyə ağ çiçəyim. Zorağını gül çiçəkdən alınca mən gördüm yoxsa. Qaşın sənin dalınca mən, dalınca mən gördüm yoxsa. Bəstəkarın bizə bəxş etdikləri bir mirasdır. Onun əsərləri bugün müasir musiqiçilər tərəfindən yenidən işlənir, konsert proqramları təşkil olunur. Bütün bunlar Emin Sabitoğlu'nun yaradıcılığını yaşatmaqla yanaşı, yeni nəsil musiqiçilərinin qaynaqlanmasına da yol açır. Bu baxımdan Sabitoğlu'nun musiqi aləmi dərin, zəngin və dinamik bir mühit yaradır. Mənə sürməylədi, yaman ayrılır. Musiqi duyumu olan hamı bəlkə də gözəl mahnıların müəllifi olar. Lakin Emin Sabitoğlu'nun nəfəs verdiyi nəğmələr həm duyumun, həm də peşəkarlığın və savadın əyani göstəricisiydi. O, melodiyalarla mətnin harmoniyasını əvəzsiz şəkildə nümayiş etdirirdi. Mən görəndə orada yaz səhər idi, xoş nəfəs baharın küləkləri idi. Mən görəndə orada yaz səhər idi, xoş nəfəs baharın küləkləri idi. Açılan
ağ badam çiçəkləri idi. İndi onlardımı solan ayrılıq. Şükriyə taliyim, şükür Xudaya. Gördüyüm doğrumu, yoxsa bir röy. Evdən çıxıb yürəndə sərmi boyum. Madam yesin. Yalnız mahnılarla məhdudlaşmayan bu sənətkar teatr və kino layihələrinə də musiqi bəstələyərək bədii əsərlərin ruhunu dərinləşdirir. Onun yaratdığı hər bir əsər əsl sənətkarlıq nümunəsi kimi dəyərləndirilir. İşlərində hər zaman incəlik və dərinlik axtarışında olan ustad əvəzsiz zövqü ilə izləyiciləri və dinləyiciləri cəlb eləməyi bacarırdı. O, melodiyalarla mətnin harmoniyasını əvəzsiz şəkildə nümayiş etdirirdi. Bəstəkar musiqisində ciddiyyətlə yanaşı yumor və komediyada özünü əks etdirirdi. Belə ki, Sabit Rəhmanın Hicran əsərinə bəstələdiyi musiqi kompozisiyası bu cəhətdən xüsusi diqqət çəkir. Operettada keyfiyyət və komediya ustalıqla harmanlanıb. Müxtəlif hadisələr fərqli çalarlarla çatdırılaraq böyük musiqi əsərinə çevrilir. Emin Sabitoğlu başqa heç bir əsər yazmasaydı belə, bir tək Hicran musiqili komediyası, yəni operettası ilə demək olar ki, Emin Sabitoğlu birbaşa Azərbaycan xalqının qəlbinə xitab etməyi bacarmışdı. Bu gün də həmin tamaşa televiziya ekranlarında nümayiş olunanda hamı bir mənalı şəkildə ona böyük məhəbbətlə baxır və oradan ayrı-ayrı epizodları, ayrı-ayrı ifasıların dediyi kəlmələri stat kimi müasir həyatımızda da biz istifadə edirik. Fatih xanım, işimiz ravandır, bugün ya da subaylıq yamaldır. Gimnazənin tapışı Orxana, üzü gibi yubaçma amandır. Koy, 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 Həmçinin Emin Sabitoğlu tamaşalara musiqi yazırdı və bu tək paytaxtda yerləşən, Bakı şəhərində yerləşən teatrlara yox, həmçinin Naxçıvanda, Mincəçevirdə, Gəncədə, Lənkəranda o bir çox tamaşalara musiqi bəstələnmişdi. Tanda axşamacan Kaçarkanlar su vurur Şş, şş, şş Nəməsi kaçarkanlar Gəzəm o taksi Nəməsi kaçarkanlar Gəzəm o taksi Dəyərli bəstəkarın unudulmaz musiqiləri həm də kino ekranlarında, teatr səhnələrində eşidilib. Ümumilikdə 22 tam metrajlı bədii filmin, 40-a yaxın qısa metrajlı mənzərə və sənədli filmin musiqi müəllifidir. Kino sayəsində öz müvəffəqiyyətini o 1970-ci ildə çəkilən Bizim Cəbiş Məllim bədii filmində qazanıb. Tarkovskinin belə bir maraqlı fikri var ki, kinonun özünün ifadə vasitəsi o qədər güclüdür ki, digər sənət növlərindən istifadə edərkən ehtiyatlı davranmaq lazımdır. Məhz bu fikrə əsasən Emin Sabitoğlu yaradıcılığına baxarkən asanlıqla söyləyə bilərik ki, Emin Sabitoğlu musiqidən əlavə sənət növü kimi yox, sanki filmdə baş verən hadisələri öz musiqisinin içində həll edib təqdim edirdi. Bir axşam ta
taksiden düşün. Kinoda bir fon kimi çıxış eləyən və birbaşa hadisələrin inkişafında təsir eləyən musiqi nümunələri olsun, bəstəkarın böyüklüyünü bir mənalı şəkildə bütün bu əsərlər sübut etmişdir ki, buna ən başlıca nümunə kimi Gün Keçdi filminin musiqisini misal göstərə bilərik ki, bu filmi Azərbaycan xalqı tərəfindən sevdirmişdir və onun musiqisi xüsusilə filmin məşhurluğunda böyük rol oynamışdır. Ayaz akşamı yine hezin hezin titredi yüreğim. Yağışın elinden kaçıp bir künce dayandı yüzümüz denize sarı. Bir çox rejissorlar onunla işləməyə daha çox meyil edirdilər. Hətta bəzi bəstəkarlarımız rejissorlardan buna görə incirdilər. Belə bir əhvalat var ki, məşhur bəstəkarlarımızdan biri Rasim Ocaqovla daha çox onunla işləməsi üçün dilə tutmağa çalışır və hətta Moskvada mehmanxananın həyətində gəzişərkən Rasim Ocaqovu, Emin Sabitoğlunu pisləməyə başlayır və özünlə işləməyə, sanki belə təhrik etməyə çalışır. Bir neçə dövrə gəzişdikdən sonra Rasim Ocaqov deyir ki, bütün bunları başa düşdüm, amma mən Eminlə işləyəcəm. Cadollum yer basmayıb yeriyən Cadollum yer basmayıb yeriyən Başım baktı, evin baktı sevgilim. Emin Sabitoğlu'nun filmografiyasına nəzər yetirsək, baxın necə rejissorlarla işləyib. Həsən Seyidbəli, Tofiq Tağızadə, Rasim Ocaqov, Arif Babayev və bu kimi peşəkarlarla artıq sadəcə musiqi yazılmaq xatirinə musiqi yazılması mümkün deyildi. Çünki onlar bunu qəbul edə bilməzdilər. Emin Sabitoğlunun filmlərə yazmış olduğu musiqi bir mənalı şəkildə həm onun öz imzasını daşıyır, həm də bir imza olaraq gələcək nəsillərə ötürülür. Boş abada sığmayan darağızlı Boş abada sığmayan darağızlı Qar üzündə qandanmış tək al yanaqlı Qar üzündə qandanmış tək al yanaqlı Uğurlarının davamı isə Ad günü, İstintaq, Bağlı qapı, Qaçaq nəbi, Bəyin uğurlanması və s. digər filmlərlə gəldi. Ümumiyyətlə, Emin müəllim ən zəif süjet xətti senarini belə dərin zənginliklə işləyib, öz qabiliyyətini göstərən peşəkar idi. O dövrün bütün çatışmazlıqlarını kölgədə qoyur, dinləyiciyə yaxından təmas edərək emosional yanaşmağı bacarırdı. Otel otağı filmində Fəxrəddin Manapovun canlandırdığı Kərim Əsgəroğlu obrazının Emin Sabitoğlu musiqisinin dili ilə onun keçirdiyi ağrıları, xüsusən Qarabağ dərdini biz o musiqinin dili ilə daha dolğun şəkildə duymuş oluruq. Musiqinin unikallığını və dərinliyini anlayan sənətkarın muğamlara da meyil etməsi danılmazdı. Fikrət Əmirov, Şur, Cahangir Cahangirov, Cahargah muğamlarına müraciət etdiyi kimi, Emin Sabitoğlu da Bayatı Kürt muğamından istifadə edib. Bu məhz muğam Emin Sabitoğlunun ruhuna, onun yaradıcı təxəyyülünə uyğun olmuşdur, yaxın olmuşdur ki, o demək olar ki, bir çox mahnıda bəs Bayatı Kürt muğamının intonasiyalarından faydalanır. Mən günəş sən isə bir zərrə kimi Ki döyündürdün mənim qəlbimi Emin Sabitoğlu elə bir sənətkarlardan, elə bir bəstəkarlardandır ki, hal-hazırda həyatda olmasa da onun əsərlərinə verdiyi ruhundan o parça həmişə səslənir, həmişə və ən belə xoş bir tərəfi də odur ki,
gənc nəsil onun mahnılarına həmişə müraciət edirlər və sevə-sevə ifa edirlər. Azərbaycan musiqi mədəniyyəti tarixində özünə məxsus izi olan, özünə məxsus dəsti xətti olan bir bəstəkar kimi daima yaşayacaqdır. Bir bəstənin ərsəyə gəlməsi nə qədər çətin və məsuliyyətli olsa da, Emin müəllim bunu layiqincə yerinə yetirirdi. Fərqli və yeni ideyalarla, heç kimə bənzəməmək prinsipi ilə işləyirdi Sabitoğlu. Ailəsi, dostları, örnək olduğu sənətçilər onun yaradıcılığını ən dəyərli xəzinə hesab edirlər. Təbii ki, bu töhfələr əvəzsiz qalmadı. O, Azərbaycan Respublikasının xalq artisti, Azərbaycan Sovet Sosialist Respublikası Əməkdar İncəsənət Xadimi Fəxri adı, Şöhrət Ordeni və başqa mükafatlarla təltif olundu. Emin Sabitoğlu bugün aramızda olmasa da onun xatirəsi və mübarizəsi hər zaman yaşayacaq. O, Azərbaycan üçün etdiyi xidmətləri, sevgisi və bağlılığı ilə bizimlədir. Onun ruhu isə sevənlərin qəlbində əbədi bir yer tutacaq. Mən görəndə orada yaz səhər idi, xoş nəfəs baharın küləklər idi, açılan ağbada çiçəklər idi, indi onlardı mı? Salan ayrılıq, ayrılıq, aman ayrılıq, mənə zülm elədi, yaman ayrılıq. Ayrılıq, ayrılıq, aman ayrılıq, mənə zülm elədi, yaman ayrılıq. Biz ki bir ruh idik, iki bədəndə, o gülüb sevinsə, gülərdim məndə. Salın bülbülü uçub gedəndə, daş kimi qəlbində qalar.